Azərbaycan Milli Elmlər Akademiyasının Nizami Gəncəvad nə Ədəbiyyat İnstitutunda Nizami Gəncəvi irsinin tədqiqi yeni mərhələdə mövzusunda müzakirə keçirilib. Tədbiri giriş sözü ilə açan AMİAN-ın vitse prezidenti Nizami Gəncəvad nə Ədəbiyyat İnstitutunun baş direktoru akademik İsa Həbbəyli, Azərbaycan Respublikası prezidenti İlham Əliyevin 2021-ci ilin Nizami Gəncəvi ilə elan etməsinin Nizami şünaslığın bir elm sahəsi kimi inkişaf etdirilməsində yeni elmi mərhələnin yaradılması ilə nəticələndiyini qeyd edib. Nizami Gəncəvi ilində akademiyanın humanitar və ictimai elmlər bölmələrinin İlmi Tədqiqat İnstitutlarının əməkdaşları tərəfindən dünyanın 22 ölkəsində 16 dildə dahi şair və mütəfəkkirə aid 46 monoqrafik kitabın və 100-dən çox məqalənin çap edilməsi, xarici ölkə alimlərinin iştirakı ilə bir sıra beynəlxalq elmi konfransların keçirilməsi mühüm elmi nəticə kimi qiymətləndirilib. Eyni zamanda Nizami Gəncəvi ilində Nizami Gəncəvi adına Ədəbiyyat İnstitutunda fəaliyyət göstərən Nizami Şünaslıq şöbəsinin fəaliyyəti də yüksək qiymətləndirilib. AMİAN-ın müxbir üzvü Nüşabə Araslının rəhbərliyi ilə çap olunan 960 səhifədən ibarət olan Nizami Gəncəvi Həyatı və Yaradıcılığı adlı kollektiv monoqrafiya nizamşünaslığın yeni mərhələsinin ən mühüm nailiyyəti kimi dəyərləndirilib. Bütün bunlarla bərabər qeyd edilib ki, Nizami Gəncəvi Həyatı və Yaradıcılığının tədqiqi və təbliği işi bütün illərdə aparılmalıdır. Xüsusən də 2031-ci ildə Nizami Gəncəvinin anadan olmasının 890 illik yubileyinə dək daha ciddi elmi layihədə davam etdirilməlidir. Müzakirələr zamanı Nizami Gəncəvi adına Ədəbiyyat İnstitutunun elmi potensialı və Nizamşünaslıq şöbəsinin imkanları nəzərə alınmaqla qarşıdakı illərdə 2 cildlik Nizami Gəncəvi ensiklopediyasının hazırlanması əhəmiyyətli hesab edilib. Qeyd edək ki, bu ensiklopediyanın sözlüyü hazırlanaraq müzakirələrdən keçirilib, müəlliflər heyəti müəyyən edilib, tədqiqat işinə 2022-ci ilin əvvəllərindən etibarən başlanılıb. Bundan başqa institutda dünyanın müxtəlif ölkələrində böyük Azərbaycan şairi və mütəfəkkiri haqqında çap edilmiş məqalələrdən ibarət Nizami Gəncəvi Dünya Ədəbiyyatşünaslığında adlı kitabın hazırlanıb nəşr edilməsi, Nizami Gəncəvi və Dünya Ədəbiyyatı adlı kollektiv monoqrafiyanın yazılması, Nizami Gəncəvi yaradıcılığında Azərbaycançılıq, Nizami Gəncəvinin soykökü və nəsil şəcərəsi mövzularında tədqiqatların aparılması, Həmsənin Sovet dövründə Azərbaycan dilinə edilmiş filoloji tərcümələrinin yeni redaktədə nəşrə hazırlanması, beynəlxalq və respublika elmi konfranslarının keçirilməsi də məqsəd uyğun hesab edilib. Nizami Gəncəvinin həyatı və yaradıcılığı haqqında türk, ingilis, rus, çin, alman, fransız, ərəb, fars, özbək, qazaq dillərində yığcam həcmə malik elmi populyar kitabların hazırlanıb nəşr edilməsi və səfirliklərimiz vasitəsilə yayılması haqqında da müvafiq qərar qəbul edilib, tapşırıqlar verilib. Müzakirələrdə Nizami Gəncəvi adına Ədəbiyyat İnstitutunun əməkdaşlarından Profesor İmamverdi Həmidov, Filologiya elmləri doktorları Fəridə Əzizova, Almaz Ülvi Binnətova, Filologiya üzrə fəlsəfə doktorları Zəhra Allahverdiyeva, Təhminə Bədalova, elmi işçi Hürnisə Bəşirova və başqaları çıxış edərək təkliflərini bildiriblər.